Salam, değerli Hüseyin TV izleyiciləri və Demokrat TV izleyiciləri. Hər birinizdən xahiş edirəm ki, əgər kanalımıza abunə edirsinizsə, buyurub kanalımıza abunə ola bilərsiniz. Videonu bəyəndinizsə, bəyənmə düyməsini, bəyənmədinizsə, dislike düyməsini basa bilərsiniz. Bu videonu paylaşmağı sizdən rica edirəm. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Sizə büyükləri keçmiş speaker Oktay Əsədovun ailəsindən danışacağım. New York'da Oktay Əsədov ev almaq istəyir və bu sevdaları baş tutmayıb. Bilirsiniz ki, Oktay Əsədovun həyat yoldaşının Kapriz adlı gecə klubu var idi Rusiyada və bu Kapriz gecə klubu narkotik aldayıcılarını özünə cəlb edib, orada narkotik satırdılar. Və striptiz klub kimi də fəaliyyət göstərirdi və bu məsələ də Oktay Əsədovu çox pis vurdu yerə. Artıq Oktay Əsədov keçib Türkiye'nin Bodrum yaxınlığında Ege sahilindeki deməli Kızımburun Gündoğan məhəlləsində Belu Regency'də lüks villa alıb özünə. Və bu villanın 1 milyondan 5 milyon lirə ya kimi oynayır bunların qiyməti. İndi də həmən deməli şəkilləri siz də görürsünüz villanın içini. Bu Oktay Əsədov Azərbaycan xalqından oğurladığı pula öz ailəsi üçün şərait qurur. Öz ailəsi üçün günlərini yaxşılaşdırır. Azərbaycan xalqının pulu ilə kişi olublar bunlar. Oğraşdan əmələ gələndirlər bunlar. Bunlar Azərbaycan xalqını məhv eləyənlərin siyasındadırlar. Və bunlar gün gələcək hamısı cavab verəcəklər. Və Oktay Əsədovun kürəkəni həmən bu villanı idarə edir. Onu hal-hazırda otel kimi deməli təqdim eləyiblər və bir nəfərin bir günlük orada gecələməsi üçün 144 dollar təklif edirlər. Və həmən bu 144 dollarda bir insan gəlib orada istirahət də eləyə bilər, şəllənə də bilər, nə istəyir eləyə bilər. Yetər ki Oktay Əsədova pul gəlsin. Bunlar pula görə hər şeyini satan əclaflardırlar. Gün gələcək, Oktay Əsədov, bu pulları xalqa qaytaracaqsan. Xalq, ayıq ol, gör sənin milyardlarını kimlər hara daşıyır.